и доллары обладают ценностью только в нашем общем воображении. Юваль Ной Харари. Как звучит старое клише, история создается людьми. Но я верю в то, что многие уже поняли, что они находятся на переломном моменте нашей истории. Ключевую роль в этом сыграли небольшие группы людей. Как говорится в книге, в будущем в мире будут преобладать три основных типа людей — супертехнологи, суперлюди и бесполезная масса. На первый взгляд, это звучит ужасно, но, немного подумав, это вполне может оказаться правдой. Akşamınız xeyir dostlar, kanalımıza xoş gəldiniz. Söhbətə başlamadan əvvəl xahiş edərdim ki, bu tərz videoların gəlməsi üçün kanalımıza abunə olasınız. Bugün robotlar haqqında danışmaq istəyirəm. Bu yaxın günlərdə Amerikanın New York Times jurnalında belə bir məqalə vardı. Robotların dünyanı ələ keçirmək ehtimallarından qorxmaq lazımdırmı deyə. Bilirsiniz ki, Facebook-un istifadə etdiyi süni intellektin öz dilini inkişaf etdirməsi barədə xəbərlər dünyanın demək olar ki, bütün mətbuatlarında öz əksini tapdı. Həqiqətən də bütün bu xəbərlər fantastik filmləri xatırladırdı. Hətta bəzi qəzetlərdə bu məlumatlar qorxulu robot şəkillərlə müşahidə edildi. Belədirsə, robotdan axirət gününü gətirəcəyini deyib, buna qarşı hazırlıqlar görmək vaxtı gəlib çatıbmı? Təcrübə başladıqdan bir neçə gün sonra bəzi hallarda robot arasında gedən söhbətin ilk baxışda necə mənası olduğunu nəzərə çarptı. Bəzi xəbərlərdə robotların insanları rahat salmaq üçün yeni bir dil icad etmələrinə işarə vuruldu. Lakin bunun həqiqi səbəbi daha effektiv ünsiyyət yollarının axtarışı idi. Bir-birlərini öyrənmə əsnasında robotlar qısaltmalardan söhbətləşməyə başladılar. Bu isə onlar öz aralarında yeni bir dil yaratdıqlardı və bir-birlərini daha da yaxından anlamaları üçün ortaya atıldı. Lakin Facebook-lu alimləri bunun daha qorxulu nəticələr səbəb ola biləcəyini düşünərək həmin anda həmin robotun fəaliyyətini dayandırdılar. Philip adlı robot bizim kimi bir insandır. Ona jurnalist sual verəndə ki, gələcək haqqında nə düşünürsən, gələcədə robotlar və insanların yeri haqqında necə olacaq? Philip gülərlə cavab verir ki, qorxmayın, siz mənim tanışlarımsınız və mən gələcəkdə sizə qarşı hər hansı hərəkətlər eləməyəcəm. yazında Birinci jurnalı OpenAI'dan süni intellekti öyrənən təhqiqatçının araşdırması barədə bir məqalə yazmışdı. Təhlil öz dillərini yaradan robotların problemi daha effektiv çözə bilməsini nəzərdən keçirirdi. Əslində, süni intellekt və dil arasında münasibətlərə dair kəşflər yeni olmasa da, bu mövzu son vaxtlar təkrar gündəmə gəldi. Xüsusən də Facebook-un yaradıcısı Mark Zuckerberg-lə texnologiya sahəsində özünə yer edinmiş iş adamı Elon Musk arasında süni intellektlə bağlı fikir ayrılıqların demək olar. İş adamı Elon Musk
ümumiyyətlə bunlara qarşı çıxır və bildirir ki, robotlar gələcəkdə insan irqi üçün çox böyük təhlükələr ola bilər və bunu indidən dərk eləmək lazımdır. Lakin son bu araşdırmalardan sonra yenə dediyim kimi bəzi şirkətlər, xüsusən Facebook, bunlarla olan prosesləri dayandırmağa başladılar. Lakin, yenə deyirəm, dünyanın bir çox şirkətlərində belə araşdırmalar davam edir. Real dünyada süni intellekt hal-hazırda üzərində daha çox təhqiqat aparılan nəhəng bir sahədir. Hazırlanan və təcrübədən keçirilən sistemdə gedərək daha da inkişaf etmiş halı alır. Bunun daha bir nəticəsi də odur ki, bir-biri ilə ünsiyyətdə olan neyron şəbəkələrin son nəticəyə necə gəlməsi hələ ki, naməlum olaraq qalır. Sənaye robotu həm əsas istehsal proseslərini, həm də yardımcı prosesləri çox dəqiq yerinə yetirirlər. Hazırda Fanuc, Kawasaki, Motoma kimi, Panasonic, Amazon Connect.com saytı şirkəti, KUKA, Almanyanın məşhur kimi şirkətlər sənaye robotlarını tətbiq edirlər. İnsan kompüterlər əsrində kompüter proqramı şəklində də robot yaradıb. Reklam göndərən robotlar bu qəbildən olan ən geniş yayılmış robotlardır. Əlbəttə, robotu insana və ya heyvana bənzətmək düzgün olmazdı. Robot təsdiq olunduğu sxemə uyğun hərəkət edir. Fikir versəniz, görərsiniz ki, robotlar demək olar həyatımızın hər sahəsində mövcuddur və həyatımızı asanlaşdırmağa xidmət edir. Yaponiyanın Honda şirkətinin istehsalı olan məşhur Asimo robot androidi 2001-ci il oktyabr 21-də təqdim edilib. Bu robot yeriyir, saatda 6 km sürətlə qaçır, insanlarla ünsiyyətə girir, nikt və jestlərə reaksiya verir, çoxsaylı ictimai tədbirlərdə iştirak edir. 2008-ci ildə hətta Detroit Simfonik Orkestrində dirijorluq etmişdir. Əziz dostlar, əlbəttə ki, bu robot hobiyası davam edir, normaldır. Bayaq dediklərimə əlavə olaraq bir də onu demək istəyirəm ki, çat robotların inkişaf etdirilməsində də böyük yatırımlar qoyular şirkətlər. Əlbəttə ki, müəyyən vəsaitlər tələb edir, böyük vəsaitlər. Lakin, hələ ki, robotların qiyamı xaldıracağı haqqında nəsə demək çətindir. Ən azından bu Facebook-un yaratdığı robot belə deyil. Bu kimi mövzuların, videoların gəlməsi istəyirsinizsə, xahiş edirəm kanalımıza abunə olun və öz yorumlarınızı yazın. Gecəniz xeyirə qarşı, sağ olun dostlar.